İndi sen bildin de hemen bunlardan ne çekirem. Bildim. Sen hala hak kızılbaş demirler ki. O da? Bunu sen oradan bilirsin. Eşitmişim. Görürüm yaxşı oğlan sen. O dişi almaların hamısını özüm götürürüm bir yerde. Doğrudan. Bəs necə? Kilosu 40 qəpiydə. Necədir sən? Hə? Əla. Ay kişi, indicə almanın qiymətli qəpi deyildi. Yəqin külək təsirə çevirib.